Geni dəyişdirilmiş donuzun ürəyi insana uğurla köçürülüb. Bizim media xəbər verir ki, bu haqda informasiyanı New York Times qəzeti yayıb. Bu, ilk uğurlu insan donuz ürəyinin transplantasiyasıdır. Cümə günü ABŞ-ın Baltimore şəhərində 8 saat davam edən əməliyyat keçirilib. Maryland Universiteti Tibb Mərkəzinin cərrahlarının dediyinə görə bazar ertəsi xəstənin vəziyyəti yaxşıdır deyə nəşr qeyd edib. Həkimlər hazırda xəstənin sağlamlıq vəziyyətini izləyirlər. Hesabatda deyilir ki, 57 yaşlı kişinin həyatı üçün təhlükə yaradan ürək xəstəliyi var. Geni dəyişdirilmiş donuzdan orqan transplantasiyası orqanları sıradan çıxmış yüz minlərlə xəstəyə ümid verəcək.